Rəy televiziyası Aran Qarabağ bölgəsindən xəbərləri təqdim edir. Kürdəmirdə şəhid Bədəl Zeynalov anılıb. Anın mərasimi şəhidin doğulub Boyabaşa çatdığı Pirli kəndindəki tam orta məktəbdə baş tutub. Tədbirdə bildirilib ki, Bədəl Zeynalov könüllü olaraq 18 yaşında Qarabağ uğrunda gedən döyüşlərə qatılıb. 2 il ərzində Ağdamın Gülaqlı, Sırxavənd və digər kəndlərinin düşməndən qorunması üçün şücaət göstərib. Bədəl Zeynalov düşmənin çoxsaylı canlı qüvvəsini, texnikasını məhv edib. 1993-cü ilin yanvarında isə Ağdamın Fərrux dağı uğrunda gedən döyüşlərdə qəhrəmancasına həlak olub. Tədbirə toplaşan şəhidin müəllimləri və doğmaları onunla bağlı xatirələrini bölüşüblər. Bildirilir ki, Bədəl Zeynalov Kürdəmirin Pirli kəndindən olan yeganə şəhiddir. Fəxr edirəm qardaşımla ki, o həqiqətən, o öz bu kətdə yaşayan vaxtlarda hara göndərsəydi, öz getdiyi işi yardardı. Ona görə də mən bilirdim ki, o getdiyi, qulluq elədiyi yerdə üz ağlığı göstərəcək.